Ölkənin ən rahat ailə sağlamlıq proqramına xoş gəldiniz. Yaşamaq gözəldinin canlı yayımı başlayır. Və düz bir saat ərzində bugün də ARB-nin nəfrində biz həkimlərlə bərabər müzakirə aparacaq. Daha doğrusu, sizə bir orqan barəsində danışacaq və çox dəyərli bir qonağımız olacaq. Dəfələrlə burada studiyada biz müzakirələr aparmışdıq. Bugünün müzakirə mövzusu gözdür, göz problemlərlə danışacaq. Hər kəsi salamlayırıq, uğurlu gün arz eləyirik sizə. Oftalmoloq cərrah Sevda Hümmətova birazdan studiyamızda olacaq və göz problemlərini müzakirə eləyəcək. Gözlərimizdə yaranan istənilən problemlə bağlı bizə müraciət eləyə bilərsiniz. Eynəkdən qurtulmaqdan tutmuş mirvari suyuna qədər hər bir mövzu ilə bağlı bizi yığa bilərsiniz bugün. Ölkə xaricindən də, ölkəmizdən də zənglərimiz ödənişsizdir. Sizi rahatlıqla dinləyə bilərik. Vaxt itirmədən biz Sevda xanımı dəvət eləyək. Sevda Hümmətova buyursun, gəlsin. Oftalmoloq cərrah Sevda Hümmətova Azərbaycan Dövlət Tibb Universitetini bitirib. Almaniyanın Düsseldorf Oftalmoloji Mərkəzində göz xəstəliklərinin terapevtik və cərrahi müalicəsi Ukraynanın Xarkov şəhərində qlaukoma üzrə kurs keçib. 2008-2012-ci illərdə Amerika Humanitar Göz Xəstəxanasında rezidentura təhsili alıb. Hindistanın Bangalor şəhərində kataraktanın müasir üsullarla cərrahi müalicəsi, retina xəstəlikləri, vitreoretinal cərrahiyyə, həmçinin gözün onkoloji xəstəlikləri üzrə fellowship keçib. Müxtəlif ölkələrdə 30-dan çox elmi konfranslarda məruzəçi kimi çıxış edib. 5000-dən artıq katarakta, qlaukoma, torlu qişa və s. əməliyyatı həyata keçirib. 30-a yaxın elmi məqalənin müəllifidir. Rezidentura proqramında retina xəstəlikləri müalicəsi və cərrahiyyəsi üzrə dərslər aparır. Torlu qişa cərrahiyyəsi üzrə ölkəmizdə asaylı mütəxəssislərdəndir. Avropa Katarakta və Refraktiv Cərrahiyyə Cəmiyyətinin üzvü, eləcə də Avropa və Amerika Retinoloqlar Cəmiyyətinin həqiqi, Türk Dövlətləri Oftalmoloqlar Cəmiyyətinin fəxri üzvüdür. Doktor, xoş gəldiniz. Hər vaxtınız xeyir. Salam. Gözdə torlu qişanın problemlərindən danışacağıq bugün. Çıxsa çıxarıb deyəcəm. Hansı xəstəliklərdə daha çox onun problemləri özünü göstərir? Əslində, doktorumuz dəfələrlə o mövzuda danışıb tamaşaçılarımıza dəyərli məlumatlarını çatdırıb və onu da deyək ki, Azərbaycanda həmin sahə üzrə məşğul olan 5 cərrahdan biridir Sevda Hümmətova. Əslində, Sevda xanım gələndə mən bu gözü niyə çıxartdım orada? Gözün optik problemləri ilə çoxlu mütəxəssis məşğul olur. Yəni, önündə olan hissələri ilə çoxlu mütəxəssis məşğul olur, loru dildə. Gözün bu arxa tərəfində olan və gözün əslində baxmasını yox, görməsini təmin edən hissəsi ilə cərrahi tərəfi ilə Azərbaycanda 5 mütəxəssis məşğul olur. 5-6 belə demək olar. Onlardan birisi bugün bizim studiyamızdadır və canlı yayımdır. Bir saat boyunca sizin gözlə bağlı istənilən sualınızı aydınlığa gətirməyə hazırdır. Yəni, o deməkdir ki, gözün önündən, arxasından istənilən narahatlığınla bağlı sualınızı verə bilərsiniz bugün. İstəyirsən, mən maket verim sənə. Adətən o işlərə sən baxırsan studiyada. Olar, ver. Yox, Murad mənim öz maketi var. Haradaydı o burada? Yox, doktor, sizin maket daha iridir. Ona görə cəlb edici görünür. Biz gələndə qonağın maketini istifadə edirik ki, qırılsa bizimki qırılmasın. Bizim cümlümüzə zərər olmasın. O belə, o vaxt evlərdə servis ona görə keçən dəfə gələndə onu götürdünüz ki, hə, buna dəyməyin. Siz bundan içdiyində nə qədər olmasa... Torlu qişa dediyiniz buradır mı? Bəli, arxadır. Gözün arxa hissəsidir. Yəni, gözün ön xəstəlikləri, ön, məsələn, kataraktadır, qara sudur, daha, belə deyək, asan deməzdim, ümumiyyətlə, tibdə asan deyilən bir şey yoxdur. Xüsusilə də, yəni, cərrahiyyədə asan deyilən bir şey yoxdur. Amma torlu qişa demək olar ki, nəinki göz xəstəlikləri içində, ümumiyyətlə, bütün bədəndə olan, yəni bədənin bütün ayrı-ayrı hissələrini götürsək, göz dibi cərrahiyyəsi mikro cərrahiyyə sayılır. Yəni, bu əməliyyat mikroskop altında aparılır. Neyro cərrahiyyəyə bərabər belə bir şeydir. Biz bilirik ki, beyin cərrahiyyəsi çox çətin, 8 saat, 10 saat çəkən, hətta bütün günü gözdə olan neyro cərrahiyyədir, gözdə aparılan. Doğru, əslində, neyə də neyro cərrahiyyə olmasın, onsuz da artıq beynimizə yaxın bir nailədir. Bəli, beynin bir hissəsidir, düzdür. Birbaşa əlaqəsi olan bir orqanımızdır. Bilirsiniz necədir, o hətta hərdən bəzən sosial şəbəkələrdə görürük, məsələn, 24 saat əməliyyat və əməliyyatdan sonra cərrahlar yerdə uzanıblar, neyro cərrahlar. Yəni, bu göz üçün hansı
ki, əgər məsələn biz deyirik ki, kataraktanı 10 dəqiqə icra edirik biz göz həkimləri, amatorluq işini məsələn əməliyyatın müddəti hətta 5 saata qədər belə burada çəkə bilər. Burada tələsmək ümumiyyətlə olmaz. Bəli, çünki çox incə bu gördüyümüz gözün dəfələrlə böyüdülmüş maketidir. Bəli. Yəni söhbət yəni çox balaca 24 millimetrlik gözdən gedir və onun da arxa hissəsi və arxa həmin o dediyimiz torluq işinin özünün də özü də 10 hissədən ibarətdir. Elə belə soğan pərdəsi nazirindən, bəli, bəli, torluq işinin özü 10 qatı var torluq işinin. Onun ümumi qalınlığı nə qədərdir ki, onun 10 qatı var? Onun ümumi qalınlığı millimetrlə götürə bilmərik, onu mikrometrlə götürürük. Yəni hətta onun 10 qatı var. Hətta bəli, millimetrin də neçə dəfələrlə altında götürürük. Və bilavasitə beyinlə əlaqəli, yəni beynin göz hissəsidir. Yəni ümumiyyətlə biz bilirik ki, bəli, biz bilirik ki, görmə orqanı, məsələn, özü görmə görmənin özü çox çətin bir prosesdir və onun o necə bizim düşüncəmiz, bizim eşitməyimiz, bizim fikirlərimiz, hətta görməni əlaqələndirirlər insanın zehni ilə, insanın zehni ilə. Hətta mən deyərdim ki, məsələn, əgər başqa canlıları götürsək, heyvanları və yaxud quşları götürsək, onlarda görmənin məsələn, onlarda görmə, onlar tərsinə görürlər, düz görmürlər, onlarda tərs görmədir. Çünki onlarda o mexanizm inkişaf eləməyib bizi kimi. Biz isə əşyaları olduğu kimi tərs görürük. Amma beyində isə, məsələn, mən indi Soma xanımı düz, Murad müəllimi düz görürəm, amma əslində beynim onu tərsinə qəbul edir. O gözə gəlib gəldiyi yolda o yəni ki tərsinə çevrilir və biz onu düz şəkildə görürük. Bunların hamısı vaxt torluq işığının yəni belə deyək boynundadır. Doktor, yaxşı, bu zərif olan o hissəsi gözün, o nahiyəsi, gözün o qədər xəstəlikləri var. Bu saatlara sığacaq müzakirə deyil. Çoxdur, indi bu sırf torluq işığının problemlərini müzakirə edəcəyik. Amma tamaşaçılarımız istənilən problemlə bağlı gözdə yaranan İstənilən problemlə bağlı bizə sual verə bilərlər. Bilirsiniz, mənim maraqlandıran. Niyə həmin nahi zədələnir? Hə, mənim maraqlandıran da odur ki, gözün önünə külək dəyə bilər, soyuq dəyə bilər. Kondisionerdən quruyar, işıqdan həssaslaşar, nə bilim çoxlu. Kondisioneri mütləq deməlidir, yəni Murad adətən kondisioneri yandırır burada, onu mütləq deyir ki, kondisioneridən quruyar. Yəni gözümüzə nəyəsə olsa sən deyir. Heç bir məqsədim yox idi. Hə, yəni insan özü qurdalaya bilər, nəsə dəyə bilər, zərbənin nəticəsində nəyəsə ola bilər. Bunun arxa tərəfini kim nəyir ki, o arxa tərəfinin problemləri başlayır? Arxa tərəfinin problemləri. Yəni, mən dediyim, demək istədiyim sözü siz mənə sual şəklində verdiniz, nə demək istəyirdim? Yəni ki, bax, bu gördüyümüz damarlı torluq işığı, yəni torluq işığı bədəndə olan bütün xəstəlikləri əks etdirə bilən bir orqandır. Yəni, mən bunu orqan bədəndə olan xəstəlikləri əks etdirir. Bəli, bütün bədəndə olan xəstəliklərin hamısında deməsək, məsələn, tutaq ki, sınıq xəstəliklərdir, onun gözü heç bir dəqiqdir. Amma ki, xəstəliklərin 90%-i əsasən damarlarla bağlı olan xəstəlikləri bilavasitə, bax, bu torluq işə göstərir. Bu, adi insanlar müraciət eləyirlər göz problemləri ilə və gözdə olan zəif görmə falan araşdırırıq ki, torluq işarda problem var. Və yaxud da adi gəlib gözünü yoxlatdırmağa. Məsələn, deyir ki, belə insanlar da var, rast gəlirik, yəni adi halda da gəlirlər müayənəyə. Çox nadir olur, amma olur. Və baxırıq, məsələn, torluq işa sağlam olsa da nəsə bir balaca nüans görürük orada, deyirik ki, get məsələn, qalxana bənzər vəzini yoxla, ya məsələn, ürəkdə problem var, ya təzyiq var yoxla, ya məsələn, şəkərini yoxla, şəkər çıxa bilər, oynaqları yoxla. Onu belə deyirsiniz, yəni maraq da adamı boğur. Məsələn, torluq işığa baxırsınız, buradan tam önündən baxırsınız da, gözün tam önündən baxırsınız. Biz bəli, bəli. Orada məsələn, nə görəndə deyirsiniz ki, yet qalxanvari vəzni yoxlar? Məsələn, rəngim dəyişilir, oranın ölçüsü mü dəyişilir, nə olur, mən baxıram. Qalxana bənzər vəzi problemləri olanda, məsələn, sinirdə durğunluq görə bilərik. Torluq işığının arxasında bu gördüyümüz sinir var və qalxana bənzər vəzinin funksiyası pozulanda gözün arxasına bu hissəyə pi yığıla bilər və toxuma, yəni yağ toxuması pi yığıla bilər və pi yığılan zaman bunu sıxıb verə bilər, həmin ödəmi bugünü görə bilərik. Və hətta ən sadə, biraz mövzumuzdan kənara çıxsa, ekzoftalm deyilən gözün bayra çıxmağı, məsələn, insanlar bir də deyirlər ki, yox, mən məsələn, bir ay bundan qabaq belə deyildi mənim gözüm, indi elə bil gözüm qabağa çıxır, nəyə görə? Hətta onu bəzən həkimlərə müraciət edir, bəli.
həkimlərə müraciət edirlər. Həkimlər bunu yəni konyuktivitlər kimi, quru göz sindromları kimi müalicə edirlər. Hətta MRT belə yəni heç kəsin məsələn fikirləşmir ki, burada qalxana bənzər bəzi problemi ola bilər. Və belə. Yəni ki, amma gözdən sırf məsələn sinir sıxılması görürük, damar dəyişiklikləri görürük. Yəni belə deyirəm, gözdə bütün orqanizmdə əslində üzr istəyirəm, bütün orqanizmdə olan problemlər gözün o arxa hissəsini fərqli formada narahat eləyə bilər. Yəni şərt o deyil ki, ora insanın əli dəysin, ora kənardan təsir olsun. İç orqanların problemləri orada artıq nələrsə yaradır. Bir hissəsini harasa sözünüzü kəsdim, bir hissəsinin cavabını verdim haradasa. Yəni ki, bədəndən gələn dəyişikliklər özünü bir üzə verir. Və ikinci bir tərəfdən, məsələn, küt travmalar ola bilər, əl dəyə bilər, hətta bu hissəyə, başa və yaxud da avtomobil qəzaları. Həmçinin mexaniki təsirindən torlu qışa öz yerindən ayrılır, beyindən ayrıla bilər. Deyək. Yəni bunu insanlara başa düşəcək şəkildə deyirəm, yəni beynən ayrıla bilər. Bu bitişikdir gözə və sinirə bitişikdir. Və buradan əlbəttə ki, ayrılanda özünün o ötürücü, çox belə incə olan ötürücü funksiyasını tamamilə itirir, yerinə yetirə bilmir. Və ona görə də yəni torlu qışa qopması əgər baş verirsə, həmin an xəstələr görmələrini itirirlər. Yəni işığı hiss edirlər, cüzi işıq hissi olunur. Biz gərək torlu qışanı bərpa eləyək ki, o düzəlsin. Bəli. İşimiz də budur. Elə ona gəlmək istəyirdik. Elə əlamətlərini soruşmaq istəyirdim doktor sizdən ki, insanlar nə hiss edəcəklər? Əgər torlu qışada bir, məsələn, insanların üst tərəfdən, xaricdən gözü qızararsa, narahat olur. Ən azından bir oftalmoloqa yığıb, doktor, gözüm iki gündür qızarır deyə sual verə bilirlər. Amma biz daxili görmürük axı. Yəni, daxildə olan prosesləri biz müşahidə edə bilmirik. Bəlkə də birinci oranı görürük. Bu torlu qışa o qədər həssas bir toxumadır ki, mən bunu öz sahəmdir deyə demirəm. Yəni, bilavasitə mən bunu orqan adlandıram. Çox çünki mürəkkəb bir orqandır. Hətta bu bir haşiyə çıxacam. Bu torlu qışanın tipi adı retinadır, retina. Və insanların istifadə elədiyi iPhone telefonlarında olan retina display, sırf retina display, çox mürəkkəb bir sistemdir. Buradan bu əsasla, bəli, bu əsasla götürülüb ki, yəni qışa-qışa və bir-birindən əlaqəli, yəni bir 10 qışa, belə deyək. Yəni, ağlı telefonlara belə tətbiq olunub. Bu torlu qışa həssas olduğundan hər hansı bir problem, cüzi bir problem artıq şikayət kimi göstərir özünü. Məsələn, kataraktanı götürsək, mirvari suyu başlanğıc hallarda xəstədə heç bir, məsələn, kənarlardan əgər bulanıbsa, bax, götürün onu, məsələn, qabaqda olan buynuz qışanı ya da bülluru. Əgər nəsə bir problem kənarlarda varsa, o problem özünü göstərmir. Xəstə balaca bəbəkdən 100% görə bilər. Ancaq müayənə vaxtı deyirik ki, hə, burada mirvari suyu var. Amma torlu qışa həssas olduğu üçün hər hansı bir problem, hər hansı bir yaranan bir cüzi bir dəlik belə torlu qışanın eybi yoxdur. Doktor, neçənci bu dəqiqə torlu qışadan danışırıq, o düşsə də onlara. Əsas odur, biz danışan tərəf sağlamayın, narahat olmayın. Neçənci mulyajınızdır, qırır. Bu üçüncüdür deyəsən. Doktor, indi siz 3 mulyaj qorunsam, Murad. İncə mulyajım var. İndi bildiniz mi, niyə onu istifadə eləmirik? Və deməli, o tutaq ki, məsələn, balaca bir, hər hansı bir səbəbdən torlu qışanın müəyyən bir nahiyyəsində balaca bir incəlmə var. Bu incəlmə olanda xəstələr gözlərinin qabağında elə bir işıq çaxması kimi, adi halda biz həmin hissi, yəni mən, Murad, siz, bu dəqiqə gözümüzdə heç problem yoxdur, işığı söndürüb yandırsaq, onu hiss eləyirik. Amma həmin problem olan xəstələr çox cüzi bir problemdir, amma gələcəkdə elə bir problemlərə gətirib çıxara bilər ki, hətta mən 5 saatlıq əməliyyat belə eləyə bilərəm onu. Ona görə onu hiss eləyən kimi nə olur? Xəstələr gözlərinin önündə elə bir işıq çaxması, işıq yandı, söndü. Elə də deyirlər, şikayətləri də elə olur. Və yaxud da, məsələn, Sona xanım, sizdə bir ara bu problemlər var idi mənə demişdiniz. Yəni, elə bil ki, üzən, gözün qabağında üzən nöqtələr falan. Bu da nəylə əlaqədardır? Bu gözün içində həmin torlu qışaya bitişik bir gel var və bu müəyyən yerlərdən, torlu qışadan aralığında... Hə, oranı deyirəm. Bax, o yumru gördüyünüz, bu hissə, bu hissə ki var, bu hissə
tam bitişik olur, bax bu şəkildə bura. Və müəyyən səbəblərdən, travmadan, yaşla əlaqədar, miopiya, yüksək dərəcəli mioplarda bəzi hissələrdən ayrıla bilər və xəstələr onu işıq çaxmaları kimi də görə bilərlər. Və məsələn, uçurmuş. Hərəkətli cisimlər kimi də. Doktor, yaxşı, çox maraqlıdır sizin dediyinizdən yola çıxaraq. Bəlkə də mənim kimi o problemi yaşayan başqa insanlar da var. İqzəmər lazerdən sonra, eynəkdən azad olma əməliyyatından sonra insanların bunu yaşaması nə ilə əlaqəlidir? Yəni, məsələn, eynəklə istifadə elədiyi müddətdə bu yox idi. Cərrahi müdaxilədən sonra gördüm o cisimləri. Deməli, mən belə deyərdim. Üzr istəyirəm, nə görürsən ki? Yəni, bəzi hallarda, məsələn, işıq nahiyyəsində diqqətlə baxdığım zaman... Daha çox ağ nahiyyəyə baxanda, düzdür mü? Evdə toz olanda görmüsənmi? Bax, o görüntü yaranır gözümün qabağında, yəni özümün asılı olmadan. Ağ sətə baxdığımda. Ağ sətə baxdığımızda. Bunun iki səbəbi ola bilər. Çox yaxşı sual verdi. Çünki bu da torluq işləyir. Mümkünsə, sözünüzü kəsmək məcburiyyətləyəm. Üzr dəyə səbəb. Mümkünsə, bunu reklamdan sonra qayıdıq, aydınlaşdırın. Zəhmət olmasa. Eyni əlaməti özündə görən insanlar. Yəni, sonra eyni narahatlığı yaşayırsınızsa diqqətdə olun. Sevdi xanım deyəcək ki, bu nədəndir və çarəsi nədir? Qalan bütün formalardan danışacaq. Göz dibinin problemlərindən danışırıq. Diqqətdə olun. Qısa reklam fasiləsi. Müzakirəmizə davam edirik, reklamlar edirik. Reklamlardan öncə də gözün torlu qişası, retinadan danışırıq və bu torlu qişada çox zərif olan gözümüzün, onsuz da zərif olan bu orqanında, bu nahiyyəsində niyə problemlər yaranır? Bu bizdənmi dolayı yaranır, xəstəliklərdənmi dolayı yaranır, yoxsa burada başqa səbəblərmi var? Doktorumuz bunları vurguladı və insanlar özlərində əlamət olaraq nə hiss edirlər? Ən vacibi budur. Yəni, xəstəliyin əlamətini bilməsə, həkimə necə müraciət edirlər? Daha doğrusu, əlamətlərini. Çünki burada bu problem, gözün dibində də müxtəlif problemlər olur. Və reklamlardan öncə doktorumuz vurguladı ki, göz önündə uçuşan xırda cisimlərin hiss olması. Mən, məsələn, cərrahi müdaxilədən sonra, eynək atma əməliyyatından sonra bunu yaşadım. Göz önündə uçuşan o toza bənzər ağ sətin üzərində. Onlar daimi mi olur? Hal-hazırda var mı? Ağ sətə baxanda ara bir olur. Ağda bir dənə bax. Var mı ağda? İndi yoxdur. Ara bir olur amma. O toz deyil, təmizləyəndə keçir. Yox, toz deyil. Yox, o toz deyil. O uçuşur gözün qabağında. İndi mən isə qısa olaraq mexanizmi başlayacağım. Deməli, burada nə olur? Ümumiyyətlə, eqzimer lazer əməliyyatında biz əməliyyat edərkən, baxmayaraq ki, ən sadə, ən həqiqətən də elədir. Əməliyyatdan qabaq sizin torlu qişanızı yoxlamışıq. Demə, heç bir lazer falan eləməmişik. Getmişsiniz bilavasitə əməliyyata. Amma elə xəstələr ola bilər ki, torlu qişasında nəsə bir problem olsun. Onu gözün arxasını müalicə eləməmiş, lazer əməliyyatından buraxmıram. Yəni, onu mütləq əməliyyat, onu mütləq, mən torlu qişasında, mən tək ön segment tərəfdən baxmıram, arxa segment tərəfdən də baxıram ki, bu xəstənin sabah torlu qişası gözünü, yəni qaş düzəltdiyimiz yerdə vurub gözdə çıxartmayaq necə deyirlər. Və ona görə də mütləq torlu qişa yoxlanılmalıdır. Amma əgər sizdə, məsələn, torlu qişada bir problem yox idi, eqzimerə getdik. Amma istənilən halda eqzimer əməliyyatı, eqzimer əməliyyatında orada nasos deyilən bir mexanizm işləyir və gözü bir az vakum şəraitində, yəni atsos kimi, bir az, çox azca. Və həmin o dartılma, həmin bu dediyimiz o şey bənzər cisimdə bəzi torlu qişanın bəzi yerlərindən aralaya bilər. Yəni, belə deyilir, bu bir gələ oxşayan bir şeydir, şəffaf bir gəl kimi bir şeydir. Bu, buna yapışıb, yəni normalda burada olur və yapışır. Siz deyən prosesdə bu bir balcı buradan aralananda o sonan dediyi narahatlığı verə bilir. Bu, mütləq bir şey deyil. Məsələn, sona xamda olan tutaq ki, miopiya, burada görməsi zəif olduğundan, yəni görməsində zəiflik olduğundan əməliyyatdan öncə onu görməyə bilərdi, həmin o ləkələri, görmə zəifdir, görməyə bilərdi və əməliyyatdan sonra görməsi 100% olduğuna görə onları artıq başlayıb görməyə. Bu da bir mexanizmdir və yaxud da kəskin quru gözdə o... Əməliyyatdan sonra onsuz da yaşanan bir problemdir, insanlar onu... Siz onu necə yoxlaya bilərsiniz? Hər hansı bir lubrikant, aptekdən lubrikant alırsınız göz üçün nəmləndirici alırsınız və ondan istifadə edirsiniz və gözünüzə tökürsünüz. Əgər görürsünüzsə, o əlamətlər artıq ağa baxanda yoxdur, deməli, torlu qişanızda heç bir o dediyimiz məsələlər yoxdur. Sevdi xanım, insanlar arxayın olmaq üçün bunu bilmirlər. Torlu qişanın problemlərini, bütün əlamətlərini xayiş edirəm, siz sadılayın. Başdan axıra, ən yüngülündən ağrı da olur. Mən birinci ən ağrı deyəcəm.
Ən ağırı deyəcəm. Ən ağır görmənin tamam itməsi, hətta işığı belə hiss eləməməsidir. Hadisə anında mı olur, yoxsa belə duran yerdə insan gəzəndə, yatanda olur? Məsələn, travma halında bu sinir buradan ayrıla bilər. Bəfşo, yəni bitdi. O göz üçün artıq həyat bitdi. Geri dönməyən prosesdir, bəli, hal-hazırda, indiki tibdə bu əgər qırılırsa, beyinlə əlaqə tamam pozulur, yəni söhbət sinirin qırılmağından gedir. Amma yüngülə tərəf gedəndə, daha ağırdan yüngülə tərəf gedəndə, məsələn, toruluq işə qopa bilər. Toruluq işə qopan zaman xəstənin görməsi, toruluq işanın tam və yaxud natamam qopmasından asılı olaraq görmə ya tam itir, işıq duyğusu qalır. Yəni bizim göstəricimiz toruluq işi əməliyyatlarında, ümumiyyətlə, bütün göz əməliyyatlarında işıq duyğusudur. Xəstə işıq duyğusu hiss edirsə, biz cərrahlar orada nəsə görə bilərik. Xəstə deyir ki, işıqı hər tərəfdən görürəm. Və əgər natamam qopursa, xəstə müəyyən 1 metrdən, 2 metrdən, 3 metrdən görməsi var və bu görməklə, yəni deməli, burada natamam ya da başqa bir əlamət var, görmənin zəifləməsindən başqa, xəstə yarı görür. Xəstə yuxarı hissəni görür, aşağı hissəni görmür. Belə də deyir, deyir ki, elə bil ki, xət var ortada, şlaqbaum var, mən şlaqbaumdan yuxarını görürəm, aşağını görmürəm. Belə tərsinə çevirəndə xəstənin deməli yuxarısı qopub, aşağısı yerindədir. Bu daha, belə deyək, xoş əməliyyat eləyən kimi biz hətta 100% qarant verə bilirik ki, bu insanın görməsi 100% olacaq, bərpa olacaq. Və tam qopma var və toruluq işığının qopmasının bizim üçün ən vacib şey vaxtdır. Vaxt çox önəmlidir. Bir saat öncəmi toruluq işığı qopub, beyindən ayrılıb, yoxsa bir günmü, yoxsa bir aymı, yoxsa üç aymı, altı aymı, yəni çox önəmlidir. Deməli, doktor, onda gəlin o nüansın üzərində dayanaq bir qədər zəhmət olmasa, sizin dediyiniz əlamət olarsa, məsələn, insan deyir ki, sanki bir şlaqbağım var, mən ondan yuxarını görürəm, aşağını görmürəm, ya da tərsinə. Deməli ki, həmin insan dərhal həkimə mi getməlidir? Mütləq, mütləq. Gözləmək olmaz bunu. 100% həkimə getməlidir. Bu, belə bir əlamət meydana çıxırsa, beyin faktorunu aradan qaldırırıqsa, yəni beyin faktoru yoxdursa, toruluq işə problemidir və toruluq işə mütləq şəkildə ilk növbədə cərrahi müdaxilə olunmalıdır. Və cərrahi müdaxiləni nə qədər tez ediriksə, bir o qədər biz müsbət nəticə alırıq. Belə bir vaxt səhhəti varmı ki, deyirsiniz ki, məsələn, bu qədər vaxt keçir, daha gətirməyə dəyməz? Bilirsiniz necədir? Toruluq işə elə bir toxumadır ki, yəni damarlar bilavasitə özündə olur, ikincili arxadan da qidalanır. Arxadan qidalanan o mərkəzi hissəsidir. Mən əgər xəstədə tutaq ki, bir il bundan qabaq toruluq işə qopubsa, mən ona əməliyyat eləyirəm, məsələn, 8%, 10%-ə qədər görməz. Əgər başqa hallarda, məsələn, tez, daha tez qopubsa göz, məsələn, mən əgər qarantiya verə bilirəmsə, məsələn, 100% görəcəksən, ya həqiqətən olur elə hallar ki, hətta mən evdən gecə ilə gedirəm qopub. Müəyyən travma olub, qopma olub, doktor çağırırlar məni, gəlin. Gecə ilə gedirəm, onu eləyirəm ki, nə qədər tez eləsə bir o qədər yaxşıdır. Amma, məsələn, bir il bundan qabaq qopub, hər hansı bir səbəbdən gəlməyib, ümumi vəziyyətindən maddi mi, ya Bakıda deyil, haradasa başqa yerdə gəlməyib, bir ildən sonra müraciət eləyib. Yəni, artıq mərkəz işləmir. Çünki mərkəzin qidalanması arxadandır. Toruluq işığının yapışdığı ikinci damarlı işığındandır. Və mən 100% görmə söz vermirəm o zaman. Amma, məsələn, söz verə bilirəm faizlə, tutaq ki, 7%, 8%, 4%, 3%. Yəni, o razılıq olursa əməliyyatı eləyirəm. Bir məsələn, gəl xatırladaq. Baxın, o sözü gedən problemlərdən əziyyət çəkən insanlar bizə zəng vururlar, efirə zənglər gəlir, mən eşidirəm ki, bizim prodüksorumuz cavablandırır. Amma müraciət eləmək üçün sizin əla bir şansınız var. Noyabrın sonuna qədər Sevdə xanımın müayinəsində ola bilərsiniz. Yəni, bu da mümkündür. Eyni zamanda əməliyyat lazım olarsa, bu da həyata keçiriləcək. Müayinələrə 50% endirim tətbiq olunacaq. Əməliyyata ehtiyac duyularsa, söhbət gözün arxasının, önünün, yanının, yuxarı tərəfinin, ortasının fərq etməz, istənilən probleminin 30% əməliyyatlara endirimdən siz yararlana bilərsiniz. Noyabrın sonuna qədər bu fürsətdən istifadə edəyiniz. Bir daha deyirik. Azərbaycanda 5-6 gözün toruluq işasını cərrahından birisidir bugün studiyada. Bütün sualları aydınlıq gətirməyə hazırdır. Nəinki gözün arxa tərəfinin problemləri ilə bağlı, ön optik tərəfinin xəstəliklərlə bağlıdır. İndi bir zəngimiz olmalıdır. Elşən bəy, telefon xəttindədir deyirlər. Alo. Alo. Salam, Elşən bəy, hər vaxtınız xeyir olsun. Salam. Buyurun.
Mənim həkimə bir sualım var idi. Təbii ki, deməli, uşaqlıqdan mən görmə zəifdir. Məndə miyopiyadır, yüksək miyopiya hər iki gözümdə 15 mənfidir, açıq taxıram. Deməli, qəza nəticəsində göz qopması oldu, məndə göz qırşasının qopması. O, yəni, əməliyyat olundu, hal-hazırda əməliyyat olunub, indi bir ilə yaxındır. İndi ikinci əməliyyat, deyir, həkim olmalıdır, yəni, biraz torlanma var, deyir, gel var gözdə. İndi ondan sonra bərpa olacaq. Bilmək istəyirdim, həmin göz qışası, əməliyyat olan göz və o birisi göz bir yerdə. Yəni, eksimer lazer mi deyim və yaxud linza mı deyim, onları əməliyyat olunsa neçə faiz görmə götürmək olar? Neçə faiz görüb? Var. Bir il öncə torlu qışa birinci əməliyyat bir il öncə olub. Mən belə başa düşdüm ki, indi artıq o geli, silikon olacaq. Geli gözdən i̇ndi... çıxartmaq istəyir həkim və siz sonrasını eksimeri fikirlərsiniz. Mən sizə eksimeri qətiyyən məsləhət görmürəm. Niyə? Birincisi, aha, hətta birincisi görmə yüksəkdir. Mən artıq başa düşdüm. İstəyirsiniz, yəni ki. Təşəkkür edirik. Siz telefon dəstəyi alsın, televizordan bizi izləyin, oradan cavabımızı işləyəcəksiniz. Deməli, burada buyurun. Deməli, burada belədir ki, bizim artıq sonuna xanımla da praktikamız var özündə. Mənfi 15 eksimer üçün həddən artıq böyük rəqəmlərdir. Maksimum gözə uyğun olaraq mənfi 10-a qədər götürmək olar. 9, 8, daha aşağı nömrələr mənfi 1, 1 hətta 0,75. Amma mənfi 15 bu birinci səbəb. İkinci səbəb isə artıq orada torlu qışa qopması var. Eksimer bir mənalı əks göstərişdir. Çünki o eksimer olunan göz təzədən torlu qışanı qoparda bilər. Və bəli, burada məsləhət odur ki, doktoruna müraciət eləsin. Doktoruna müraciət eləyərkən, indi mən bilmirəm, birinci əməliyyatda billur götürülüb, götürülməyib. Əgər götürülməyibsə, məsləhətdir ki, billuru dəyişdirib, uyğun nömrələr qoyulsun və görməsi, yəni əməliyyatdan, travmadan əvvəlkindən də yaxşı olacaq. Çünki burada həm linza dəyişimi aparılır, həm də yəni bərpa olunur, torlu, yəni, silikon çıxarılır. Billurun dəyişilməsi daha məsələ bir mənalı, budur. Yəni ki, 100% bir mənalı məsələ budur. Doktor, yəni, istənilən halda yenə də pasiyentin görməsi bərpa oluna bilir bu əməliyyatla, eləmi? Onun bəli, da əslində narahat olduğu budur. Yəni, görməmi eynəksiz bərpa eləyə bilər mi? Görməsini bir gözünü eynəksiz bərpa eləyər, ikinci gözünü isə çox ehtiyatla torlu qışaya belə deyə, yanaşaraq göz cərrahı. Ümumiyyətlə, mən məsələn, belə deyək, katarakta əməliyyatı və yaxud eksimer və yaxud qara su bütün əməliyyatları edirəm. Bu əməliyyatları edərkən də mənim üçün önəmli olan birinci yerdə gedən torlu qışadır. Çünki torlu qışa göz üçün çox önəmli bir, hər bir şeyi dəyişə bilirik. Billuru dəyişə bilirik, gözün rəngini verən, o rəng verən gözə iris deyirik də, qüzehli qışanı dəyişə bilirik, buynuz qışanı dəyişə bilirik, amma bu retinanı dəyişmək mümkün deyil. Mümkün deyil, qətiyyən mümkün ona deyil. Ona görə də ona zərər vuran hər şeydən uzaq olacaq. Hər bir şeydən uzaq, ona görə də mən istənilənəm. Əgər mən bilirəmsə, mən bu katarakta əməliyyatını eləyib torlu qışaya, tutaq ki, məsələn, o el arasında lazerlə yayılı fako emulsifikasiya edib mən bu bülluru aradan qaldırıb torlu qışaya zərər verəcəyimsə mən əməliyyatı eləmirəm, kəsiklik əməliyyatla əvəz edirəm və xəstəyə bunu izah edirəm. Bu dəqiqə biz yəni keçən dəfəki verilişimizdə kataraktadan da danışmışdıq. Deyirik ki, yox, gəlin məsələn fako emulsifikasiya eləyəcəyik, 7 saniyəlik tikişsiz kəsiksə belə gözlər var ki, individual yanaşmaq lazımdır. Yəni bu gözün vəziyyəti budur, torlu qışanın vəziyyəti budur. Bir mənalı burada kəsiklik olmalı. Mexaniki yolla öbürlür götürülməlidir. Gözə hər hansı bir səbəbdən vakum yaradacaq maniyəni aradan qaldırmaq lazımdır. Mən hər bir bu növləri var. O yoldaşın zəng eləyən Elşən bəyin dediyinə izah olaraq demək istəyirəm ki, biz torlu qışanı birinci əməliyyatı elədiyimiz zaman bura silikon yağı, ağır silikon yağı vururuq. O bildiyimiz silikondur. Sadəcə göz üçün nəzərdə tutulmuş daha yüngül silikondur. O plastik cərrahların istifadə elədiyi silikondur. O silikonu vururuq və o silikonu gözdə 6 aydan yuxarı saxlayırıq. Bu 1 ildə ola bilər, il yarımda ola bilər, 6 ayda ola bilər. İkinci bir əməliyyat tələb olunur. O Elşən bəyin dediyi kimi silikonu gözdən çıxartmaq. Kiçik bir əməliyyatdır, 10-15 dəqiqəlik əməliyyatdır. Onu çıxardandan sonra görmə tam bərpa olunur. Təşəkkür edirik. Hal-hazırda orada silikonun yerləşdirilməsi torlu qışanın tamlığının bərpa olunmasına belə deyək, xidmət edir.
Bir müddət sonra doktor baxır, vəziyyət yaxşıdırsa o silikon oradan götürülür. Bəli, deyə, süni dayaqdır da o. Hə? Süni dayaqdır, amma yəni, biz gözə girdik, açdıq, boşluğu təmizlədik. Yəni o gelimizi çıxardırıq oradan. Murad bunu buradan çıxardırıq. O geli buradan çıxardırıq. Elə o formada silikon vurulur boşluğa. O formada gözə giydirilmir, yox, o geldir. Gözdə öz formasını alır. Və burada həmin o gözdən çıxmalıdır müəyyən vaxtdan sonra. Çünki o görməni az verir bizə. Və bunun, onun tək vurduq belə bir şey yoxdur. Bu tam bərpa olunur. Burada olan o patoloji, yəni gözü qopardan patoloji toxumalar soyulur, lazer olunur. Yəni biz əgər tək silikon vursaq və 6 aydan sonra çıxarsaq heç bir şey olmayacaq, təzdən qopacaq. Yəni, bu sadəcə mexanikidir. Yəni biz onu tutan lazerdir. Yəni biz 360 dərəcə, 180 dərəcə, müəyyən bucaq, 45 dərəcəli bucaq, hər hansı bir bucaq altında asılı olaraq gözün qopmasından lazer eləyirik və bunu vururuq ki, o tutsun onu. Belə deyək, onu basır, saxlayır. Bəli, bəli. Yastıq kimi qoyursunuz ki, bu burada dursun, onu saxlasın orada, formasını alsın. Təşəkkür edirik zənginizə görə. Tək bu məsələ ilə bağlı deyil, istənilən göz problemi ilə bağlı zəng vurub soruşa bilərsiniz. 585-35-15 bizim telefonumuzda. Ölkənin hər yerindən bu tam ödənişsizdir. Zəng vurmaq mümkündür. Eyni zamanda Sevdə xanım öz telefonlarda təqdim olunur. Noyabrın sonuna qədər xüsusi endirim fürsətindən yararlana bilərsiniz. Gözünüzün müayinəsində 50% endirim tətbiq olunacaq. Eyni zamanda hər hansı əməliyyata ehtiyac duyularsa 30%-lik endirim sizin üçün olacaq. Sonra xam, Murad mənim həmişə deyir ki, yaddaşım azı zəifdir, amma ki, yadında qalıb. 3 həftə mi, 4 həftə mi bundan qabaq çıxmışdıq. Bunu elan eləmişdik ki, noyabrın sonuna qədər. Bu artıq indiyəcə də yadındadır. Sayənizdə dəfələrlə eşitdiyiniz üçün əzbərimizə çevrilib artıq. Doktor, birazdan reklam ayrılacaq. Reklamdan qayıdandan sonra zəhmət olmasa, o göz torlu qişanın qopması prosesi, torlu qişada olan digər xəstəliklər, o əməliyyatların davamiyyəti, bunlar barəsində daha ətraflı danışarıq. Əməliyyatdan sonra pasientlər əməliyyatdan sonra nə eləməlidirlər? Bunları birazdan müzakirə eləyərik, olarmı? Tamam. İndi reklam ayrılmalıyıq. Qısa bir reklam fasiləsidir. Sonuncu reklam fasiləsidir. Qayıdandan sonra təxminən bir 20 dəqiqə vaxtımız olacaq ki, bu müzakirəni davam etdirək. Gülməli bir şey deyil, Murad. Bu xüsus effektləri yeni istifadə edirik. Reklamdan qayıdandı. Nə üçün o sözü dediniz, Murad müəllim? Cəmatı deyin, cəmat da bilsin. Hə, söhbətdən, deyirəm ki, yəni, bütün orqanlarla cərrahi ilə məşğul ola bilərəm, yəni belə həvəs göstərib, amma gözlə bağlı, bu çox səbir tələb eləyən bir şeydir. Niyə cərrah da ola bilməzsiniz onda? Hə. Yəni, o qədər insan belə səbirli olmalıdır, o qədər diqqətli olmalıdır. Neyə cərrahlarımız studiyada danışanda ki, bəs 8 saat, 12 saat, 10 saat dayanmadan əməliyyat edirik və bəzən hətta el olur ki, o əməliyyatxana stulunda oturub qalırıq belə, yerimizdən qalxa bilmirik. Murad onda demişdi ki, əsəbləşərəm elə o mikroskop filan gözümə görməz, ataram o cihazları ki, əşi nə istəyir olsun. Yaxşı ki, olmamısa. Həni, səbir tələb eləyir. Sırdı xanımda səbir var. O bayaq deyirək ki, danışdıqca. Mən bilmirəm, o kimin sözüdür. Belə bir söz deyim, heç kəs mənə inciməsin. Bu, mənim sözüm deyil. Hansısa bir məşhur bir insanın sözüdür, amma yadımda deyil kimin sözüdür. O deyir ki, insanlar iki qrupa ayrılır. Cərrahlar, həkimlər və insanlar. Həkimlər iki qrupa ayrılır, cərrahlar və həkimlər. Cərrahlar iki qrupa ayrılır, mikro cərrahlar və həkimlər. Yəni ki, bu mikrocərrahiya, ümumiyyətlə, hətta bu neyrocərrahlar belə, məsələn, onlar başlarına taxdığı mikroskopla işləyirlər, hərəkət də eləyə bilirlər və s. Biz isə, yəni torlu qişa cərrahları olaraq, biz hətta 4 saat ərzində dayanmadan mikroskopdan baxaraq o işi görürük. Yəni, həqiqətən də çox çətin bir işdir. Əllərimiz özümüzdən ixtiyarı olmadan işləməlidir. Hər bir iki ayaq, iki əl işləyir və çox incə işləməliyik ki, bu torlu qişanı bərpa eləməyi bacaraq. Torlu qişa dediyi də, yəni belə biz indi burada mülajda görürük ki, belə böyük bir şeydir. Göz nə ölçüdədir ki, yəni gözün arxa tərəfində bir tor, nazik bir tor, belə bir şey təsəvvür edək. Digər xəstəliklərdən gözdə yaranan problemlərə toxunaq, torlu qişaya xəstələyən problemlərə. Ən çox da şəkərli diabet insanlar diqqət olmalıdır. Biz bayaqdan torlu qişa qopmalarından danışırıq. Yəni, torlu qişa qopmalarının səbəblərindən, başca səbəblərindən biri diabetdir. Diabetin göz fəsadıdır, göz fəsadlarıdır. Burada çox üzrə, burada fərqi varmı məsələn tip 1 ya da tip 2-nin?
Necə başa düşmədim? Birinci tip şəkər. Bəli, var. Böyük fərqi var. Birinci tip daha agresiv olur. Hmm. Daha agresiv şəkildə. Çünki birinci tipdə insulindən asılı bir şəkərdir. O daha agresiv özünü göstərir və gözün dibini zədələyir, qorxmayacaq gətirib çıxardır. Hmm. Cavan adamlarda olan diabet daha ağırdır. Gözdə də, bilirsiniz necə, ildırım sürəti ilə gözdə dəyişirlər, görürük. Məsələn, bu şəkər gəlib torlu qışağını qopardana qədər. Hmm. Bir var ki, travma oldu. Məsələn, mexaniki təzirdən, zərbədən göz dağıldı, beyindən ayrıldı, udardan. Məsələn, o zərbədən qol da qopa bilər, ayaq da qopa bilər, bədənin hər hansı bir səsi ayrıla bilər. Bu da belə bir şeydir. Diabetdə isə diabetisi toxumanın içində gedən proseslər, yaranan o belə deyək, damar dəyişirlər. Mən bunlar barədə bunları toxunmaq istəmirəm, danışmışıq dəfələrlə. Yəni, bunun birinci başlayır damarların o damarlar qapalı bir toxumadır. Oradan proses başlayır və damar dəyişiklikləri baş verir və sızır əvvəlcə, birinci olaraq sızır toxumaya. O sızandan sonra işemiya yaranır. Yəni, toxumanın qana təchizatı azalır, qidalanması. Elə bir ki, biz qida qəbul eləmirik. Belə eləyək. Düzdürmü? Bütün şəkərli diabet xəstələrinin gözlərinin torlu qışasında problem yaranır mı? Bütün bəli, hamısının? Demək olar yoxsa ki, öz şəkərinə diqqət eləyənlərin gözündə bu yaranmaz? Bilirsiniz necə? Gözündə şəkərin, belə deyək, əgər insan şəkərə nəzarət eləyirsə, şəkərini normada saxlayırsa, bu əlamətlər ilk olaraq xırda-xırda, balaca-balaca damar dəyişirlərlə qalır və ömrün sonuna canda elə qalır. Amma nəzarət eləməyən hallarda, birincisi, nəzarət olunanda bir var 10 ildən sonra şəkər dəyişirləri gözdə görək, bir də var ki, həmən 2 ilə görək şəkər dəyişirləri. Hmm. Hətta gözə baxıb şəkərin diaqnozunu qoyduğumuz hallar belə olur, tez-tez olur o hallar və bunun o 5-6 stadiyadan keçib torlu qışağının qopmasına gətirib çıxartmağına qədər bu etaplardan keçir və bu etaplardan keçməmək də olar. Çox sadə şəkildə, şəkəri qaydasında salsaq, çox sadə şəkildə torlu qışağın qopmasına gətirib doktor, pasiyentləriniz var mı ki, məsələn, şəkərli diabetdən əziyyət çəkir, amma göz sahəsində heç bir problemi yoxdur? Var, çoxdur. Biz onları hər 6 aydan bir müayinə, yəni təyin edirik və hər 6 aydan bir bu insanlar yoxlanmalıdırlar. Və yoxlanaraq, yəni o dəyişikləri nəzərə üzə çıxardırıq, çıxartmaya da bilərik. İnsan var ki, o dərəcədə titizdir ki, hər gün belə, məsələn, endokrinoloqlar məsləhət görürlər ki, şəkərini 2 gündən, 3 gündən bir ölç. Hər gün səhər axşam şəkər ölçüləcək, biraz balaca bir 125 tutaq ki, olanda, məsələn, o biri nomenklaturun 6.5 olan kimi qaçır həkimə, məsələn, elə insanlar var və göz həkiminə də dediyimiz vaxta gəlirlər. Amma elə insanlar var ki, əməliyyat edirik, torlu qışağını yerinə bərpa edirik, silikon vururuq, ağır əməliyyatdır, səhərsi gün belə müayinəyə gəlmir və biz o həmin insanın üzünü görmürük. Nə vaxt görürük? Bir də 2 ildən sonra, məsələn, kör olanda artıq görürük. Belə bir insanlar da var. İnsanlar çoxdur, xasiyyət də çoxdur, yəni belə. Bəzilərində də şəkərin olmasını göz həkimləri müəyyənləşdirib deyirlər. Bəli, biz nəyə görə bu, yəni ki, çıxırıq, yəni verilişlərə çıxırıq, insanlara izah eləməyə çalışırıq. Mən bacardığım qədər insanların dilində başa salmağa çalışıram ki, bu nədir, nə deyil. Mən nə gözləyir? Bəli, elmi dildə durub o səviyyədə başa salsam, insanlar onu dərk eləməyəcəklər, başa düşməyəcəklər. Hansı ki, yəni mən başqa sahənin həkimlərinə bunu izah eləsəm başa düşməyəcək. O ki, qaldı insanlar olsun, yəni bu sahədən həkimlik sahəsindən olmayan başqa insanlar olsun. Təbii. Amma yəni birinci bu diabetin verdiyi fəsad hansı ki, torlu qışa qopması ən son mərhələdir. Xəstəliklə son mərhələsidir. Ona qədər mütləq insan hiss eləməlidir, deyirsən. Retina reanimasiyasıdır, belə deyək. Torlu qışağın reanimativ vəziyyətidir. Biz onu reanimasiyadan çıxardırıq. Doktor, siz həmişə torlu qışadan danışanda, onun qopmasından danışanda mən əzasını itirmiş hər hansı bir insanı gözümün önünə gətirirəm özümdən asılı olmadan. Məsələn, barmağı qopan, əli qopan bir insan ola bilər ki, eyni vəziyyətdir demək olar gözdə də. Yəni, siz gözlədiyiniz anda nəyi gecikdirirsiniz, bir fərqinə baxın. Yəni, barmağınız qopubsa, bunu tez bir zamanda həkimə aparıb onun bərpasına çalışmaq lazımdır. Gecikirsinizsə, deməli, o barmaq sizin deyil. Bəli. Yəni, eyni bir şeyi retinaya aid eləyə bilərik. Çünki insanlarımız, məsələn, əl qopanda ayaq əgər sınıbsa, yəni bu məndə də olub, hərəkət tam məhdudlaşır, işimizi görə bilmirik, əməliyyatımızı eləyə bilmirik və yaxud əl qopub hərəkət məhdudlaşır. Burada isə bir göz qopur, qalır qırağda, çünki o biri göz görür. Hə, görərəm, sabah gedərəm, biri gün gedərəm, o birisi gedərəm. Olmaz axı, yəni. İnsan o, özünü aldadır. Çünki önəmlidir. Mənim üçün şəxsən, mənim həmkarlarım da bunu təsdiq eləyərlər 100%. Mənim üçün şəxsən torlu qışa problemlərinin tezliyi önəmlidir. Yaxşı.
gözün bəzi xəstəliklərində müəyyən bir gözləmə periodu olur. Məsəl üçün, gözün formalaşıb ölçüyə gəlməsini gözləyirsiniz, nə bilim, inkişafının dayanmasını, yəni stabilləşməni gözləyirsiniz və s. və elə axır. O, torulu qişanın problemlərində elə olurmu ki, deyirsiniz ki, pasiyentə get, nə bilim, bu vaxt gələrsən, ona qədər bu proses olmalıdır. Yəni, anında müdaxilə etmədiyiniz forması olurmu? Demək olar ki, yox. Demək olar ki, yox. Sadəcə, torulu qişanın qopmalarının bir eksudativ deyilən forması var. Sırf bədənin iltihabi xəstəliklərlə əlaqədar olan qopma növüdür. O qopmanın cərrahi müdaxilə. Bədənin iltihabi xəstəlik. Bəli, məsələn, oynaq artrozlar, oynaq xəstəlikləri, hər hansı bir, məsələn, keçirilmiş, kəskin keçirilmiş virus respirator xəstəliklər, virus retiniti verir, torulu qişanı qopardır. Bu halda heç bir mexaniki bir təsiri yoxdur və yaxud şəkər dəyişikliyi yoxdur gözdə. Bu gözlərdə biz müalicə təyin edirik, prednizolon dərman qəbulu, hormonal müalicə qəbul edirik və deyirik ki, hə, get, müəyyən müddətdən sonra gələrsən, baxaram. Yəni, o halda ki, həmin o zədələnmələr torulu qişanı cırmayıb, müdaxiləyə ehtiyac olmur, ona da gətirib çatdırmırıq, əgər vaxtında müraciət edirlərsə. Orqanizmin yaşlı ya cavan olması torulu qişanın əməliyyatı ya da sağalma prosesinə təsir edirmi? Orqanizmin yaşlı və cavan olması bir mənalı təsir edir. Yəni, burada... Məsələn, cavan insanın gözü daha tez sağalsın ya da yaşlı insanın gözü daha geç sağalsın. Əslində, belə bir şey yoxdur, bilirsin necə. Elə cavan var ki, daha çox hərəkətdədir falan. Yəni, biz silikon vurduğumuz zaman xəstəyə deyirik ki, travma olmaz, çox əyilib qalxmaq olmaz, müəyyən şeylər var deyirik. Amma, məsələn, yaşlı insan daha sakit həyat tərzi keçirir. Əksəriyyəti daha sakit həyat tərzi. Bu baxımdan yaşlı insanlarda daha tez bərpa olunur. Amma o ki, qaldı sırf anatomik cəhətcən, cavan yaşlarda daha tez özünü tez bərpa olunsun. Ona görə yaşlı, cavan insanlarda daha tez onu görür. Doktor, bir məqamı da sizdən öyrənmək istəyirəm. Adətən cərrahi müdaxilə keçən insanlar, məsələn, bir qrup insanlar var ki, tez bir zamanda sağalır, hər şey bərpa olunur, özünü çox yaxşı hiss eləyir. Bir qrup insanlar da var ki, məsələn, o qrupa daxil olan cərrahinin başına oynaçan pasiyentlər qrupuna daxil. Onlara küçü deyirlər. Yox, küçülük yox. Toxmanın bərpa olunmaması. Məsələn, bir həftəyə sağalacaq yara bir aya sağalır. Bunun səbəbi nəyə bağlıdır? Yəni, burada insanın ümumi orqanizminin müvazinətidirmi günahkar, yoxsa toxmadırmı günahkar? Mən bunu həqiqətən olur və inandırım sizi ki, biz tapa bilmirik bəzən nəyə görə bu belə olur. Titiz insanlar dediyimiz bir... Eyni problemi mən də yaşadım cərrahiyyədə. Belə bir titiz insanlar var. Yəni, çox belə deyək, beyinlərinə salırlar onu və bu artıq psixoloji səbəbdən, hansı ki, o psixoloji daim fura, adi məsələn, katarakt əməliyyatı olub, hər şey ideal olub, doktor, o qədər beyninə salır, məsələn, bu belə, bu belə, bu belə və hər bir detalı. Filebi yapışmayan pasiyentiniz olub. Hə, olub. Başınızı oynatıb, yaxşı yani, bilərsiniz. Yəni, bir siz necə, fleb, yəni o eczimerdən... bir mənalı yapışmalıdır. Tutub ürəyində yani, qalıb, 3 ildir. Niyə yapışmasın? 3 ildir ürəyə qalıb ki. Sən ürəyində qalmayıb, sən 2 dəqiqədən bir onu Lətifə kimi danışırsan, sonra nə həftədə 3 dəfə soracaq, nə vaxt gəlirsən, bezdirmişdir. Sonra yapışdı da, yəni, əsas sonra yapışdı. Hə, olur belə, çox nadir hallarda olur, çox nadir doktor, hallarda olur. Mənim praktikamda bir dəfə olub, cəmisi bircə dəfə olub, flebin yapışmağı. Yəni, mən sayəndə cərrahımda yaşadım. 15 ildir praktikam cəmisi bir dəfə yəni olub. Mən demişəm, bütün tibb, belə deyək, tibbi nümunələri biz bu verilişdə həm özümüz real olaraq göstərib, praktikaları yaşayırıq. Bütün qeyrad. Mən üzr istəyirəm, bu əməliyyatlardan sonra məhdudiyyət qoyursunuz ki, məsələn, sən nəyə etmək olar, nəyə etmək olmaz? Bunu edə bilməzsən, buna diqqət eləməlisən, bunu etmək olmaz. Deməli, bu əgər gözə, məsələn, elə hallar olur ki, torulu qişə bərpa olandan sonra gözə qaz vurulur, qaz vurulur. Qaz vurulan xəstələr təyyarəyə 2 ay, 2 ay yarım minə bilməzlər, dağa qalxa bilməzlər. Çünki o qaz genişlənib, gözü partlada bilər. Bəli, bəli, bəli. O qaz elə bir qazdır ki, o genişlənir. Biz çox balaca miqdarda vururuq və o böyüyür, öz formasını alır, torulu qişanı yerinə yapışdırır. Və o əməliyyatın əslində üstünlüyü odur. Üstünlüyü odur ki, ikinci əməliyyat tələb olunub, silikon çıxarılmır gözdən. Çünki qaz vurulur. Amma bu xəstələr diqqət yetirməlidirlər. Hündürlüyə qalxmaq, dağa qalxmaq və təyyarəyə minmək qəti olmaz. O bayaq zəyin var idi. Bəli. Onda orada silikon. Gel dedi o, bəli. Yəni, o silikon vurulub. Orada nəyə əsasən qərar verirsiniz ki, bu qazla olsun, gelinlə olsun? Torulu qişanın vəziyyətindən asılıdır. Torulu qişan, məsələn, belə bir torulu qişa məsələn, problemi var. Qopma deyil, o dəlikdir, makular dəlikdir. Gözün mərkəzində
Hər hansı bir səbəbdən, ya travmadanmı, ya adi, məsələn, hər iki gözdə dəlik olur xəstədə. Hı-hı. Belə xəstələrim var. O halda biz torluq işığını bərpa, həmin o torluq işığını bərpa eləmirik. Biz dəliyin, o torluq işığının bir membranası var. Onun gərginliyini azaldaraq o dəliyi yapışdırırıq. Elə bil ki, parça gərilib, dartılıb o həmin hissədə və dəlik əmələ gəlib. Bu dəliyi həmin o ILM deyirik də, ona elmi adı ILM. Yəni, bunu soyar, onu bərpa edirik. Bu halda ancaq qaz vurulur xəstəyə. Qaz vurulur. Amma elə torluq işə qopmaları var ki, məsələn, bir dəlikdir, yuxarıdadır. Məsələn, bu gözümüz bu halda durub, məsələn, bizim gözümüz. Qazın belə bir xüsusiyyəti var. Qaz qalxır yuxarı. Əgər dəlik aşağıdadırsa, o qaz heç vaxt onu tutmayacaq. Məcburuq silikon vuraq. Aydındır. Başa düşdü. Yerləşdiyi yerdə önəmlidir. Çünki bilirsiniz niyə bunu vurur? Asma tavanlar kimi necə belə asılırsa, yəni altdan qaz vurub onu qaldırırıq sanki ki, orada dayansın, yapışsın. Bəli, bu hissədən. Çünki o dəlik əsas o məsələ ordadır. Və bir də məsələn, tutaq ki, biz nəyə görə qaz silikon vururuq. Hı-hı. Biz elə lazer eləyə çıxaq. Lazerin özü, gözün bərpası o dəqiqə getmir. Yavaş-yavaş 15 gündən sonra başlayır torluq işarı tutmağa. Anında yapışdırmır. Anında yapışdırmır, yox. Anında yapışdırmır və yavaş-yavaş orada lazer nədir? Ümumiyyətlə, lazerin, eksimer lazer götürək ya gözün dibində istifadə olunan lazer, ya yağ lazer. Yağ, lazerin özü çapıq deməkdir. Yəni, bu katarakta olunan insanlar həmcə elə, mən lazerlə oldum. Biz belə balaca bir gülümsüyürük, əslində o lazer deyil. Lazer toxumada çapıq əmələ gətirir və bu mexanizmdən eksimer nədir? Yəni ki, o onu kəsərək, kəsir və yandırır, orada qalınlaşma verir və görməmiz bərpa olunur. Sanki rəndəliyir, köpük formada desək. Burada da, burada da həmin lazer olunan kimi çapıq əmələ gətirmir. Lazer yandırır toxumanı, yandırır, əlbəttə biz mərkəzi yandırmırıq, kənarları yandırırıq. Yandırır və orada müəyyən müddətdən sonra o yanıq olur. Yanıq olandan sonra o dəqiqə axı orada proses getmir, orada sonradan o çapığı əmələ gətiririk və qazımızı, ya silikonumuzu vururuq. Sədiq xanım, bizim vaxtımız yekunlaşır deyirlər. Düzü belə deyirik, necə keçdi, özümüz hissələməyiz, özünə hissələməyiz. Ay sonuna qədər yenə həmin o şanslı deyək tamaşaçılarımız üçün noyabr ayının sonuna qədər. Elə bildim, deyirsən ki, ayın sonuna qədər davam eləyirik. Elə yerini deyirik. Canım sağ olsun, davam edirik. Doktor, uğurlar arz edirik. Doktor, ayın sonuna qədər pasientlər 50% endirimlə qəbul eləyəcək, əməliyyatları isə 30% endirim tətbiq olunacaq. Rahatlıqla müraciət edə bilərsiniz və bu şansı dəyərləndirə bilərsiniz. Göz çox həssas orqandır. Hər hansı bir narahatlıq görürsünüzsə, əvvəllər olmayan bir problem indi yaranıbsa, demək ki, oftalmoloq cərrahların yanına getmək zamanıdır, gecikmək olmaz. Bir sözlə, özünüzü də, gözünüzü də qoruyun. Yəni, siz əslində mənə deyəndə ki, veriliş artıq sona çatıb, mən doğrudan saata baxdım və inandırıb, mən fikirləşmirdim ki, artıq bitir veriliş. Yəni, həmişə kimi çox sağ olun, çox sağ olun. Təşəkkür edirik. Baxan hər kəsə təşəkkür. Sual verənlərə, zəng vuranlara cavab olacaq. Hamınıza biləsiz xəbər eləyək. Sabah da efirdə olacaq. Gözləyimizə hələlik.